Qışqırmaq olmaz, tənbih etmək olmaz, amma səssiz qalmaq da olmaz. Bəs nə etsin müəllim? Düzgün tərbiyə verilməyən uşaqlarla necə davransın? Mən heç bir halda şiddətin tərəfdarı deyiləm, amma heç düşünmüşük ki, övladlarımız məktəbdə sadəcə bir neçə saatini keçirir. Buna görə də onların təlim tərbiyəsi məktəbdən çox ailəyə bağlıdır. Odur ki, əziz valideynlər, övladlarınızın bu cür davranışları ilə qarşılaşanda müəllimləri qınamaq əvəzinə dönüb bir güzgüyə baxın. Çünki uşaqlarınız məhz sizin əksinizdir. Əməkdaşımız Fidan Mahmudova məsələ ilə bağlı şəhər sakinləri arasında sorğu keçirib. Gəlin baxaq. Cəmiyyətimiz bu məsələdə nə düşünür? Deyə bilərəm ki, müəllimləri qınamaq düzgün deyil. Yəni, son vaxtlı xəbərlərdə, televiziyalarda göstərilir ki, müəllimlər çox qınayırlar və bu heç bir şəkildə düzgün deyil. Yəni, mən özüm də heç bunu düzgün saymıram. Bəzi müəllimlər var ki, tələbələrə qarşı, yəni tələbələri kəsirlər, prinsipə düşürlər, tələbələri kəsirlər. Müəllimləri də qınamaq olmaz. Çox şey şagirdlərdən, tələbələrdən asılıdır. Yəni, vaxtı-vaxtında dərslər, noxsalar, müəllimləri əsəbləşdirməsələr, yəni müəllimə də onlara köməkliyə eləyə bilər. Biz keçmişdə müəllim görəndə povağımızı çıxardardıq, əlimizi cibimizdən çıxardardıq. İndi amma hansısa bir müəllim uşağa bir nəsə deyəndə, çeyləndə valideyn də göyə qalxır. Müəllim də istəyir ki, şagirdi, tələbəsi yaxşı oxusun, yaxşı təhsil alsın. Da bunun qulağını burmasa, danlamasa, o şagird də evdən gəlib, hərə bir evdən gəlir. Bunu necə yola vermək olar? Hər müəllimin yaxşısı, pisi var, amma ümumilikdə götürsək, çox vaxt müəllimlər gələcəyi savadlı bir insanları yetişdirmək üçün orada dayanırlar. Bəzən də olur ki, müəyyən qədər şagirdlər videolarda yayılıb, müəyyən qədər hədlərini aşırlar. Buna görə də əslində müəllimlərin müəyyən qədər tədbir görməyi yaxşıdır. Bəzi nüanslar var ki, son zamanlarda, məsələn, valideynlərdə də məsuliyyətsizlik olur, son zamanlar müəllimələrdə də olur. Yəni, qarşı iki bir tərəfli olmur, iki tərəfli olur. Məsələn, var, mənim də təhsil aldığım məktəbdə var, məsuliyyətsiz valideynlər də var da ki, məsələn, bir gün uşağı gətirirlər, bir gün gətirmirlər. Gələrkən, məsələn, arayış gətirmirlər. Yəni, bunları, bu belə mənfi hərəkətlərə görə müəllimə tələb eləyir. Biz də oxumuşuq da bizim demə, bizim dövrümüzdə biz müəllimi elə bil, əstağfurullah, Tanrı bilirdik. Amma indi müəllimlə şagirdin arasında o qədər aşağılayıblar ki, müəllimi. Belə da ay danışma, ay, uşaq da müəllimin başına çıxır, ayıb da olmasın. Çox pis baxıram. Uşaqlara valideyn evdə tapşırmalıdır ki, sinifdə özü necə aparmalısan, müəllimlə rəftarın necə olmalıdır. Çox pis baxıram. Müəllimləri bu qədər aşağılamaq olmaz.